Orkan, Azərbaycan bilmeyen youtuberi kimdir? Kim? Onda sənin maşınını zeps yuvar. Sənə deyirəm ki, sənə də maşınıma vuraram özümü. Sənə də maşınıma vuraram, qaqaş. Sənə mə... Qoşun uşaqları. Ayranlı qoşun. Dən düləyim mən çəkim. Avtoma nə təbii olur? Rahit həmidli imza. Salam aleykum dostlar, hər vaxtınız xeyir olsun. Baxın, görün haradayıq. Roşlayfın maşınının yanındayıq. Konkret sərsərindən zəng eləyirik, tapa bilmirik bu adamı. Biz də bunun adresini bilirik, durdu gəldi onun maşının yanına. O dəfə gəlib, Allahın neyməti, yumurtanı bizim maşınlarımıza vurdu. Söz yox, mənim maşınıma dəymədi, amma Orxan maşınına 3 dənə yumurta vurdu da. Biz də onun əvəzini çox pis çıxacaq da, konkret mən Orxan yanındayam. Onun əvəzini pis çıxacaq. Orxan, sənin fikirlərin, söhbətlərin nədir, qardaş? Bu adam... Fikir dəcək, o neyməti vurdu. Bu adam yəni ki, yiyəcək bir şey vurdu. Biz bunu eləyə bilməliyik, dostlar. Çünki insanlara yardım eləyirik. Biz Allahdan qorxuruq. Biz Allahın neymətin... Amma belə bir şeylə onu biraz... Vura bilmərik. Boğazına yana ki... O bizim maşınımızı elədi, biz onu özünə eləyəcəyik. Konkret olaraq, özünə uyğun bir dənə sabun. 72 də götürərdik, əgər bir dənə. O bizlik deyil də, yəni bir sabun mədəni. Mədəni sabun. Ayran üstünə, ayran üstünə. İki dənə, bir dənə. İki dənə. Biri maşında, onda bir özünə. Ya Allah. Ayranlı roş. İmza. Rahid Orxan, imza. O neydi o? Ya bu ne deniyor ya? Bu ne var bu ne? Avtoma şaka çekeceğim, bir dakika diyorum. Dən düləyim mən çəkim. Avtoma nə təbii olur? Deməli bu adam çox tripaş adamdır. Özün dağıtır Pilsdəki damatın çəkini götürüb vurub maşınına, sən toy keçirdir. Başı biz bunu niyə gözdürürük, he? Hə, yox, mən buna dedim ki, bu maşını bir günlük ver. Dedim bir kasıblara kömək eləyim, yetimləri paltarlar çoxdur da doldurun paylayım. Belə deyək, qaqa, maşın rayondadır. Gəlir ki, maşın buradadır. Hə, maşınlıqdır. Maşınlıqdır, qaqa. Uşaqlar, bu adama əqib alojnadır da bu. Ya da zərər vurmaya, qaqa asa bilməsin, bura. Əlinə dəyir. Tuning eləməyin maşın, ha kişi, tuning eləməyin. Qaloş, hə. Rahit həmidli imza. Orxan, adımı, soyadımı qoy imza ilə. Qoymuşam. Ayranlı maşın. Gəlir, yoldadır, gəlir. Zəng eləyim özünə. Görüntülü yıqaq özünə. Hə, hə. Görüntülü yıqaq. Yıq görüntülü. Maşın özünə çəkin. Ver biraz, mən yazsın. Yalan, yalan. Mənə bu, onun özünə də vuracaq, saxla da. Sən yığma, sən üçün atmaq. Belir ki, mənə bax, qışqırma eləyəsən də. Qoy, mən yığım. Qardaşım, onu söykə oraya yaz, söykə yaz. Söykə, dibinə kimi söykə onu. Deməli, abi, nə inirik? Qulaq asın bir dənə mənə. Zəng eləyir bunun özünə. Özü gəlsə bura, özünlə vırırıq, yıxırıq yerə. Hə, hə, gəldim bura, sən də bədbaq olur. İnşallah, bunun pik nöqtəsi, bu YouTube-dan geçsin kankı, çıxsın ömrümüzdən. Meymundur da, meymun. Allah bilsin, kimi atıb bu maşını alıb. Allah bu qədər. Harada qaldın, qardaşım? Gəlirəm, mən müxəmmər taksinə yuva salmışam ora. Mən matkretlə gəlirəm mən. Matkretlə gəlsən? Mən hə, amara müxəmmər taksinə gəlirəm. Biz James-in yanında dayanmışıq, səni gözləyirik. Yaxşı, gəl bunu verəyim oykaya da. James-i. James-i sözünü qopardaq burada, ha? Bu cəyə AMC-dir. Bunu? Hə, kef elə, kişi. Kef elə, bunda pul çoxdur. Şeydir, aksesuardır, qopar. Amma bu var, bu kinli gədədi, ha. Bu kinli gədədi. Bunun başına oyun atmaq lazımdır. Bunun sonra əvəzi də var. Memnunluq edirik. Bir dənə mənə bax, bura bir sənə bir dənə yaz. Yaz ki, YouTube-dan get, belə bir şey. Ya, YouTube-dan get. YouTube-dan get, YouTube. Bak, yor nə çəkirəm, bak. O kimdir? Roşun uşaqları. Davay, təkərini gelin bırax, hə? Davay, bunu təbii, bunu nəsə alıqsa digəyə çıxsın. Bu gələndə biz gedək. Gedək? Hə, ləzət eləsin, gəl, gözləyək. Bəlkə Hüseyni qoyaq burada təkin olur. Sən lazım olacaq.
Hepsen mi koyalım? Gelmedi, biz de geldik. Korkusuna gelmedi, zeng geledi, korktu gelmedi. Kaka. Ne kadar zeng geledi, o gelmedi. Ha, o bir yarım saniye gözleyelim onu. Baba da burada kalır. Gelsin. Orhan bunu da yer belirli, ara soksan o da girmedi. Ara soksan sokma. Roşun bir tane başka değil. Ay yok. Koy bura, koy bura, koy bura. Obursa ayran onu ben. Tamam da burada, attım, tamam mısın? Ana obursa ayran. Kışkırtma böyle olar, he bura. Şöyle dostlar, bugünkü kışkırtma değilsiniz, ne değilsiniz, o kurtardı. Konkret olarak bu adam bizi maşın seçende cevap yakalamıştı. Buna cevabını verdi. Bu inanmıram bundan sonra bize zeng gelesin. Bundan sonra akıllı olalım. Onsuz da o yani korkak şeydi, bize zeng cevap demeyecek. O gelen değil bura. Ne inanmışsınız, ne kalmışsınız? Gelen değil. Yani başını bırakın, siz de onun başını bırakın geçsin. Esere bir tane bu esere. Başka şey de eleyebilirdi, yumurta da eleyebilirdi. Ya biz nimeti vurmuruz. Biz Allah'ın nimetini vurmuruz. Hakikaten de yumurtaya ihtiyacı olan insanlar var da kardeşim. Elbette ki Burak, elbette ki. Böyle ki yıldızlar, məqsəd odur, aşkınlar deyil, onu eləməkdir. Deməli, əziz dostlar, bu videoya 15 min like gəlsə, bu adamın özün bax bucuna qoyacaq. 15 min like gəlsə, Roşlayevin özün gör, nə inəyəcək inşallah.